Koşulur. Salam değerli dostlar, nazil izleyiciler, herkese hoş gördük, herkese akşamı xeyir olsun. Bugünlere sürpriz olarak kim gelip? Salam dostlar, akşamınız xeyirli olsun, her birinizi hoş gördük. Bir müddətdir mən sizinle canlı efirde olmurdum, yani videolarda çıkmadım. Bir iki defa aynı rəqildə məni görürsünüz. İndi mən dünən gelmişim bunlara, istəyirəm canlı da bugün iştirak edək. Hər birinizi ürəkdən sağ ol deyirəm hamınıza. Like verməyi unutmayın. O like verən barmaqlarımız sağ olsun. Bizə baxan gözlərimiz var olsun. Biz bu günləri mətbəx reseplərində balqabaq içərisində plov, bir də xanım... Kameranı çövürüm ben. Biz bu günləri balqabaq içərisində plov, yəni aş dəmləyəcəyik, bir də xanı balığının qızartmasını edəcəyik günəylə ikimiz. Ona görə ərzaqlarımızı hazırlamışıq. İndi mən aşı eləyirəm, günəl də balığı. İşimizə başlayırıq. Salam dostlar, axşamınız xeyir. Hoş gördük hər birinizi. Hər birinizi salamlayıram. Nə yaxşı, yenə bugün bir yerdəyik. İnşallah ki, bugünkü canımız da yaxşı olur. Öpürəm hamınızı dostlar. Ən əvvəl soğanlarımızı soya, qızarda. Değerli izleyiciler, baldan ayar like'lar gelsin. Deyiriz baldan ayar gelsin, ahir gətirdim. Evin təmirine göre gelebilmedi, burası toz torpağı idi. Şükür Allah'a bu günleri təmir qurtarmışıq. Yani bir müddətdə sizinle görüşməməyinin səbəbi odur ki, mən biraz bronxlarımda yani mənim problemim var, asma bronxdan. Ona göre mənə toz olmaz. Mən ona göre de bunların evinde təmir getdiyine göre biraz rayona getdim. Həm də Seymur da burada işləyir, yəni balaca oğlum da Samir yanında işləyir. Ona görə onu da gəlin evdədir, 3 uşaq kisi məktəbə gedir. Ona görə, yəni mən bir müddət sizdən ayrı qaldım. İnşallah indi tez-tez görüşərik. Bugün inşallah canlı da like'larınızı vermeyi unutmayın. Balık kanı balığıdır. Rıba, etaraba nazıbaysa xanı, Azərbaycanski Məruz Kiniz Kiniz Məlik xanı nazıbaysa. Я хочу еще приветствовать наших русскоязычных подписчиков. Всех приветствую. Вальдана на русском не может разговаривать. Я немножко разговариваю. И всех приветствует она. И она просит, чтобы не забывали подписаться на наш канал и ставить лайки. Dear friends, please subscribe and like. Artık balqabaq sezonu başlayıb, demək olar ki, ona görə bugün istədik balqabaq, balqabaqdan istifadə edək, yəni onunla bir plov hazırlayaq. Bildiyiniz kimi balqabaq çox xeyirli bitkidir, qarınki yaranmədir, ümumiyyətlə insan üçün çox xeyirli bir bitkidir. Allah ölənlərə rəhmət eləsin, mənim anam həmişə biz uşaq olanda balqabaq çox əkirdik. Bak, belə balqabaq olurdu, amma o elə bil belə qarpız kimi bu palasaları bilinirdi, bu xətləri. Dimaq,
olurdu bizim balqabaqlar. 40-50 tane bir tane olurdu balqabaq olurdu. Bir kışın benim anam onu otun arasında saklayırdı. Onu bize pişirirdi. Maş lobyasından sonra peçin üstünde dilim edirdi. Yani biz o bir kışı o 50-60 balqabağı yiyirdik. Kim gönderiydi bu? Kim gönderiydi? Çölmez ya. Kim gönderiydi? Buyurun, yedik. Kaynağı asmışım. Deyir, bir onu yoxlayın göre yerler. Biz ləzimiz yazmışdı ki, soğan eğer gözünüzü acısa ağzınıza bir kez çörek alın. Onun her çörekası var. Bəzi vaxt deyirlər, soğanın bir ucunu bıçağın başına. Get ver gör çörek ver gör almayın. Nenəmə ver çörekden. Lazım görür. Ne ver görmə. Alsayım. Ben gözümü çıkaracağım. Öyle böyle. Tavası hep kuru suyu al demişler de. Ben telefonu zayıflıyorum. Üstadı bir getirdim ha. Sağ olsun izleyicilerimiz. Bize yaxşılık. Yani bakırlar, like verirler. Kanallarımız yani mətbəx resepleri, Amirənin mətbəxi onların sayesində yüksək. Red kazanır. Çok sağ olun aziz izleyicilerimiz. Gəncədən həmişə Ayda adlı bir izleyicim hər gün mənə demək olar ki o rey yazır. Çok sağ olun hamınızı. Azərbaycanın bütün rayonları, bütün bölgələrini, dünyanın hər yerindən bizi izləyən izleyicilerimizi hamısını bağrıma basıram. Çok sağ olun deyirəm. Yenə deyirəm, mənim valla burada olmamağımın səbəbi həm təmirə görə, həm də Seymur Samir işindən əlaqədar olaraq işləmir. Samirin yerində işləyir deyil. Evdə də problem, uşaqı, üç dənə uşaqdır, məktəb, biraz indi rayon yeridir, kənd yeridir. Ona görə mən uzun müddətdir gələ bilmədim. Yazdık ki salam tahtanın üstüne bir damcı sirke süsür. Onda soğan gözünde yanırlar. Ara bir cüre değil. Soğan adeten teze olanda en çok acı olur. Biraz yani vakti keçende yani kuruyandan sonra onu suyu çekilir deyin. Ona göre acısı gelir. Bu
Yaxından bir izleyicimiz, Moskvadan bizə baxan bir izleyicimiz, Aynur xanım bizim evə, yəni Kür qəsəbəsinə, Şəmkirə gəldi məni görmək üçün. Çox sağ olsun, onu da buradan salamlayıram. Biz dostları Kür qəsəbəsində yaşayırdı. Onlara gəlib, onun vardananı görmək istəyirəm. Çox sağ olsun. Allah razı olsun. O gəldi bizim evə, mənim, bizi gördü. Yəni, evdə gəldi, Azər bağlama. Azər bizim ən sevimlimizdir, ən körpəmizdir. Gəldi, çox sağ olsun, razıyam onunla. Dostlar, çox sağ olun. Biz sizə çox minnətdarıq. Sizin sayənizdə kanalımız irəli gedir. Əziz əzizlər, hal-hazırda 649 nəfər bizi canlıda izləyir. Amma like-lar 184-də xahiş edir ki, like eləməyi unutmayın. Bu arada sizə bir məlumatı çatdırmaq istəyirik ki, yəni biz onu paylaşmışdıq ictimai bölməsində. Sabahları biz Bakıda Gənclik metrosunun metro stansiyasının çıxışında Atatürk parkına yaxınlığında bal festivalı keçirilir, oraya gedəcəyik. Bütün bölgələrdən orada bal gətirilir, xalis bal. Həmin balda dövlət səviyyəsində, yəni sınaqdan keçirilmiş ballardır hamısı. Orada yəni saxta heç bir şey yoxdur. Biz həmin mətbəx kanalımıza görə Sabah Maman, Seymur, mən, yəni hamımız orada olacaq. Bizim bir çox izləyicilərimiz görüşmək istəyirdilər ki, yəni sizlə görüşmək istəyirik. Yəni ora münasib yerdir, bizə yaxın olan kimin kim gələ bilər. Yəni sabah saat biz 2 radələrində, birdən harasa 4-də kimi, 3-ə 4-də kimi, 15-ə kimi, 15-ə tez orada olacaq. İnşallah qismət olsa Allahın köməkliyində sabahları kimsəsə gələ bilər. Soğan doğrayanın gözü acışmır. Sizin çalışır. O acısı bir deyimden beri olur. Bir tane mikrofon kalmadı. Hamza olalım. Senin mikrofonu yaşa. Virüs. Evde mikrofon. Biz de göre çoklu sarımsa soğan işletme. Sizin de. Biraz bir yanımızdan. Evi yoktu, bir son sorumuş. Sarımsaktan sorunlar sıfırdı. Düşmeyen gözüm ayışmadı valla. Adeten deyirler ki, kim hazır cevap olur, onun gözü çok ayışır. Yakin siz çok hazır cevapsınız. Değerli izleyiciler, bugün demək olar ki, o ötən canlılarda kimi salamlaşmağı göstərdik. Çünki bizim canlı yayınlar qutarından sonra rəy bölməsində biz o izleyiciler yazdı ki, bezdirici olur, dayanmadan salam deyirsiniz. Onun yerində hamı üzürlü sayısın, hamımız eyni qaydada səssiz, səmirsiz belə
kanala ait olan meselelerle danışacağız. Çünkü diyorlar ki bu kanal yemek kanalıdır, salamlaşma kanalı değil. Ona göre de hamını salamlayarak bütün bölgelerde salam gönderirik. Bütün bizi hariçten izleyen izleyicilerine salam gönderirik. Yani ümumlu olarak salam gönderir ki yani bir hamle salam gönderir ki insanlar bezmesinler. Sadece o resep hakkında sual verin. Seymur orada komitenin arkasında oturuptu. Orada yazılan sualları bize deyecek, biz onları cevaplandıracağız. Kim sual varsa buyurup yazabilirler. Azerbaycan'ın bir tarafı Kazakistan tutmuş düz. Bu yandan ne bileyim Bakı'dan o yana bütün rayonlarımıza salam gönderir. Her yerden bizi izleyirler. Çok sağ olsunlar. Hariçten bizi izleyirler. Türkiye'den benim izleyicim Melahat Hanım'a da ben buradan salam gönderirim. Çok sağ olun. Dikkatinize göre. Çok sağ olun. Hürmetinize göre. Hamınızı öpürüm. Allah sizden razı olsun. Siz Kızıldan kıymetli vaxtınızı bize sərf edin, bize bakıp, bize sual verip, bize için yaxşı rəylər yazırsınız. Ona göre çok sağ olun, canlarım, əzizlerim. Я хочу переводить то, что она сказала, покороче. Она всем привет передает, кто у нас на нас смотрит из всех стран. Ben o telefonu tercümesi var. Evet. Tercümesi var telefonu. Evet. Çünkü bizim hayret izleyicilerimiz de izleyirler bizi. Biz istedik bütün dillerde, Rus dilinde, İngiliz dilinde, en azından İngiliz dilinde pişirdiğimiz Azerbaycan mətbəxini çatdıraq, reseptleri çatdıraq ki, yani hakikaten de bu Azerbaycan mətbəxidir. Bizim üzdən İraq konşularımız bizim yeməkləri öz adlarına yani keçirirlər, öz adları ilə paylaşırlar ki, bizim yeməyimizdir, ama biz bunu bütün dünya çatdırmaq için bütün dillərdə paylaşmalıyıq. Yani bütün dillərdə deməliyik. Ona göre de hala ki, mən Rus dilində çatdırıram, ama İngiliz dilində deyə bilmirəm deyə tərcüməsindən oxuyub deyəcəm onu. Дорогие наши подписчики, дорогие наши зрители, сегодня мы готовим плов, тыква, готовим тыкву с начинкой азербайджанский плов. И хочу я здесь пекор сделать, как на картинке вы увидели, который на видео картинка я поставил. Это как-то называется сейчас. Хэллоуин. Хэллоуин. Это называется Хэллоуин. Здесь глазки находятся здесь, да. Помните. Ne pişirirsiniz? Balık, bal kabak. Balık, bal kabak. Balıcası alır mı? Bal kabak. Arzade yazıp ne pişirirsiniz?
Balık kızartması. Muhammed Abdullah yapıyor. Biraz böyle çok rahat başlamam. Buraya kovam. Biber çok. Sağlamanız geldi. Sağ olun. Öpürem hamınıza. Minnettarım hamınıza. Astarıya salamlar. Cənub bölgəmizin hamısına, Astarıya, Lənkərana, Masallıya, Lerikə, hamısına salam göndərdik. Bizi izləyən izləyicilərimizə çox sağ ol deyirik. Doğma Şənkirimizə, doğulub doğaya başa çatdığımız Düyərli kəndinə, indi hal-hazırda yaşadığım Kür qəsəbəsinə salamlar deyirəm. Hikmet Paşa, şükür sana Allah'ım. Malide ananın yeri başladı. Sizi gördük, yüreğimiz atıldı. Allah çok sağ olun. Allah yüreğinizi yukarı eylesin, hemşe. Lənkərandan hamıya salamlar. Çok sağ olun. Biz de salam gönderdik hamıya, her bölgemize, her rayonumuza, hariçte yaşayan Azerbaycanlarımıza, başka millet, kim bizi izleyirse de hamıya. Ana Aksana Aslanova, salam sizi İtalya'dan salamlıyorum. İtalya Mekke Dünyanın en önemli dünyadaki. İtalya salamlar. Tamam olsun Kanada'ya salam verin. Kanada'ya. Salam olsun. Bütün Kanada'ya. Bütün Azerbaycanlarımıza. Salamlar gönderin. Nasıl oldu? Buyurun, bir şekilde. Biz Gülen Sımar'da. Burada azar oldu. İslam Abdurrahman Valide Ana dağıtmıştım. Valide Ana Şerçin Mekfetinde yemekler pişirerdi. İnşallah. Başımız üstte, gözümüz üstte. İnşallah. Maskriye salam gönderdim. Orada yaşayan Azerbaycanlarımıza, bizi izleyen izleyicilerimizin hamısına salam gönderiyorum. Samir yeniden ressamlığını gösterir, karibeler yaradır. O görüntüne yaradır. Adeten uşaq vaxtından benim Samir'in ressamlığa yani meyli var. Zehra kızımız var. Yine ona oxşuyor. Zehra bana salam deyir hamıya. Sağ ol. En çok meyen balamı istiyorlar. Azer balamı, Zehra balamı. Çok sağ olun. Allah hamımızın evladımızı sağ eylesin. Çok kastınız. Bütün evlatlar atalı, analı büyüsün. Bütün evlatlar, valideynlerine hayırlı evlat olsun. Olmayanlara da Allah kısmet eylesin. Amin. Tutma burada da olsa. Şey, tutma burayı parada bir sahne var. Parada bir sahne var. Evet. Evet.
Bizden izleyicilerimiz mənim sual verirler ki, Valdana, yani siz bu yemekleri, günel bunları haradan öğrenir? Günel yani evlerinden pişip gelmiş kızıydı. Yani o mənada ki, çok şey bazarı, mükemmel, yani hazır pişmiş gelmiş. Biraz da indi kompüter zamanesidir, internet zamanesidir. Özündən ideyalar qurur, özündən, misal üçün, fərqli yeməklər eləyir. Yani bacarır da, bunları bacarır, özündən də çox vaxtdır. Yani ideyalar qurur, pişirir. Yani bacarır. O birisi gəlin də yaxşıdır. Yani Allahdan mən həmişə deyirəm bunu, hər videolarımızda da deyirəm. Allahdan mən arzu edirəm ki, əsas məsələ odur ki, hər kəsin qabağına halal süd vermiş qismət olsun. Hamının balası geçsin, halal süd vermişə qismət olsun. Mən o barədə Allahımdan çox razıyam. Mənim qabağıma çıxan gəlinlər, qızım, kürəkənim, qudalarım. Çox şükür Allahıma. Yəni, çox yaxşıdır. Allah hər kəsə mənim ikilər kimi evlatlar, gəlin, nə qismət eləsin. Yenə deyirəm, əziz qızlarımız, cavan gəlinlərimiz, valla işləməklə heç kim, heç nə olmur, əysilmir, rəhsandan ölmür. Yəni, öyrənmək lazımdır, hər şeyi bilmək lazımdır. Qadın həm evinin qadını, xanımı var, həm də, yenə deyirəm, misal necə deyirlər, bir həm ağası, həm nökəri. Yəni, bilməlidir. Əgər qadınıqsa da, evimizdə hər şeyi bilməliyik, bacarmalıyıq. Bilmiriksə, öyrənməliyik. Mənim 65 yaşım var, mən yenə də bir dəqiqədə mən öyrənirəm. Kimdə bir yaxşı şey görəndə, ya, misal, harada sənə bir yaxşı görəndə, mən də istəyirəm onu öyrənəm, deyirəm ki, hə, xoşuma gəldi, görüm ki, nə tər olur. Öyrənmək heç vaxtı gecləyir. Keşikdən ta qəbir evinə kimi öyrənmək lazımdır. Altı kürdü yerə, bu biraz da şükür olsun. Bu arada bir sefer de var. Amurski'ye salam deyin, Amurski'ye. Amurski? Ha, Amurski orası. Amurski vilayetine buradan kucak dolusu sevgilerimizi, saygılarımızı, salamlarımızı gönderdik. Çok sağ olun. Öpürem hanımızı. Bunlar ne verilmesin mi? Yok, olmuyor. Yine bazı bir sefarda aldı. Bu sahte ben başkasına almış mıyım? Bu sahte ben başkasına almış mıyım? Bu sahte ben başkasına almış mıyım? Thank you.
Aziz izleyicilerim, değerli dostlarım. Rəylərdə yazıb var ki, Günel Qaşqabaqlıdır. Çox xahiş edirəm, artıq dərəcədə xahiş edirəm. Belə yersiz söhbətlərə yer verməyək. Çox xahiş edirəm. Hər dəfə, bir dəfə mən bunu danışmışam, yenə də yadıma düşdü aş dəmləyəndə. Uşaq idik, elə bil mənim 4 qardaş, 2 bacıyıq biz, 2 qardaşım da övgəydi. Nəsə, 3-cü qardaşım xəstə olanda, uşaq vaxtı xəstə olur, anam xəstəxanada yatır, bayram vaxtı. O vaxtı da bayramda həmişə çox adam ərişdə kəsirdilər. Adatlar yığışırdı, bir meşə onun ərişdəsini, misalda, olurdu bayram qabağı, bayrama yaxın. Bəlkə də bir ay onlar ərişdə kəsib, qurudurdular, qovruq, qışa hazırlıq, bayrama hazırlıq edirdik. Nəysə, mən də təxmini nəyəm, 3-4-də oxuyaram. O vaxtı biz maşınka deyirdik. 3 piltəli, 2 piltəli maşınkalar olurdu. Yəqin onda hava isti olurdu. Bayrama yaxın hamı evini tökürdü. O vaxtı əhənglə ağardırdılar, şirəliyirdilər, yurdlar evi. Peçi götürürdülər də. Sonra maşınkaları yandırırdıq. Nəsə, indi bayramda hamı aş pişirir. Bizim də anamız evdə yoxdur. Atam da iş adamını işlədi. Nəsə, mən də dedim, gətirim, mən də əşdə aşı pişirim. Maşınkanın üstünə belə suyu qoymuşam, şahıqda, pisədə oynamışam, bir də gəldim ki, su qaynayır. Qonşumuzda bir qız var, doğumdur, o da mənimlə yaşıqdır. Gəldi, dedi, nə pişirsən? Dedim ki, aş. Ərişdəni gətirdim, tövməsiyyəndə dedi ki, mənim dedi, nənəsinə ana deyirdi. Dedim, mənim anam lobya da tökür. Bir nətər tökdü ki, dedi ki, ərişdəni tökdü, sonra da lobyanı tökdü. Şaxlıq. Mən də ərişdəni tökdüm, biraz qarından sonra da pişməmiş maş lobyasını tökdüm bunun üçün. Ay Allah, indi ərişdə oldu xaşın, lobyan hələ canlı istə keşir. İndi elə ağlayıram, elə ağlayıram, tökmüşəm ərişdəni aşıcənə. Qardaşlarımla ağlaya-ağlaya bir-bir lobyanı içindən yığırıq. Ərişdə olub xaşıb. Nəsə, şaxlıq gətirdik, nə bilim, biraz yağ tökdük də, gidik. Allah ölənlərə rəhmət eləsin, atam gəldi gecə, indi ağlayıram, deyirəm ki, mənim də mamam evdə olsaydı, bizə aş pişirərdi. Bax, məni qız toyladı, mən toymurdum, qız madiydi. Yazıq. Atam da az nə gözəl pişiribsən, nə qəşək pişiribsən, bir-iki qaşıq yazıq bu da gidik. Qalanı da qazana doldurdu ki, nə yaxşı eləyibsən, ey mamangilə səhər bundan aparım, elə bir qazan verim, gitsinlər. İndi mənim könlümü aymaq üçün. Səhər yuxudan şahidik, yatdı qalxanda gördüm, aş yoxdur.
Atam yazıb dedi ki, nə bana, apardım maman gələ verdim, gəldim. Dedi, nə gözəl pişiribsiniz, pişirib. Dedim ki, qız pişirib. Hə, sonra indi böyüyəndən sonra başa düşdüm ki, yazıq atam onu yəqin tövbə tökdü, nəyə tökdüsə mən görməyim deyim. Yəni, mənim xətrim xoş olsun deyim. Həmişə aş pişəndə mənim o gün yadıma düşür uşaqlıq illərimiz. Rəssamlıq Samirdə yenə deyirəm var. Əskərlikdə də yanına getmişik. Deyirəm ki, Məmmədov Samirin yanına gəlmişik. Deyir ki, xala, rəssam Samirin yanına gəlibsiniz. Dedim, yox, hala, rəssam deyil. Deyir, ay xala, o burada rəssamlıq edir. Yəni, maşallah, o istedad ondan uşaqlıqdan var. Yorulmur, yorulmur. Dostlar, iki gündür, əziz rəisim, iki gündür dayanmadan gecə gündüz ustamız izləyir. Tarıxdı, çəlik köçmüşdür artıq. Səhər ayağın yerdə yatmışıq. Tək canıma böyük işlərə Samir və Seyir kömək elədi, qalanı tək elədi. Valla, heç halım yoxdur. Üzürlü sayın dostlar. 6 aydır valla bunlar gecə gündüz çalışırlar, işləyirlər. Yəni bunlara rahatlıq yoxdur. Buna tökünəm ki, onu çalışırım. Güney, bu da. Demədim ki, işləyirlər. Ana, çox yazıq soru var, değil mi? Yalnız adam, Laçına salamlar. Salam olsun Laçına. Laçınıza, Qarabağ. Güzel Qarabağımızın hər bölgəsini, Kəlbəcərimizə, Laçınıza. Kubatlımıza, her bir yerine arkadaşın salamı gönderdik. Gün ol gün olsun gedek biz videolarımızı güzel Karabağımızın güzel güzellerinde çekelim inşallah. Mayına Keşkova, Özbekistan'a salam verin. Salam olsun Özbekistan'a, salam verin. Hakkı Rahmet Özbekistan. Özbekistan, Özbekistan'a da tamam. Özbekistan'da Katar Ahmet. Привет, передаем в Израиль Розу. Saat 1-2 radələrində olacaq bal festivalında, Gənclik metrosunun çıxışında, Atatürk parkı yaxınlarında bal festivalında devlət səviyyəli sınaqdan keçirilmiş ballar satılacaq orada. Biz də həmən yerə çəkilişə olacaq. Maydana, Güneyl, mən, Seymur hamımız orada olacaq. Kim istəsə ora gələ bilər. Həm bir yerdə görüşərik, söhbət edərik, həm də oradakı o xalis Azərbaycanımızın xalis ballarını görə bilərik. Mən oraya getmək səbəbim də odur ki, Azərbaycanımızın məhsulunu dünya çatdırmaqdır. Şeylər yalnız hazırmaq yoxdur. Yazmışdır. Bir erməyə girib deyir ki, açıq Armeniya blokladıq getdi.
Qarabağ, Azərbaycan. Qulliyyəz mənə kəsim onu qırağına, rahat olsun da. Heç nə deyim, özünə çıxırdı. Evdən çıxırdı, kəsdik, ilə tərəfələr kimi atsın. Bəlkə, bizim evdən. Sən axtarır, mənim şeyim. Bunun şeyinə. Elgin Qasım var. Elgin Qasım var. Şanlı zor versələsi var. Sən axtarır, mənim kişim olsa, baxmazdı, canlıdır, təqin. Altına... Təfiqlə vursa, biz bir yerdə işləyə bilərik mi, dostlar? Dostlar, nəzərinizə çatdırın ki, biz həmişə tamaşa düyüsündən istifadə edirik. Yəni... Tamaşa getdir, ekranı, tutsuz. Hə, həmişə o düyüdən istifadə edirik, çox yaxşıdır, gözəldir, nəsə xoşunuza o gəldi. Başqa düyülər də yaxşıdır, heç söz yoxdur. Amma nəsə də həmişə bundan istifadə edirik. Bu Samirin balaca vaxtından bir dənə sizə yenə deyirlər validana yaxşı söhbətlərindən eləsin. Bu canlıdır deyim, çox danışıram. Hə, təxmini Samirin bir 3 yaşı olardı. Anam gilə qonaq getmişik. Allah elənlərə rəhmət eləsin yenə də. Anam da biz saç çörəyi pişirik də, xamralı deyirik. Nəsə o vaxtı da... Təxmini 83-cü ildən danışıram. Yağ bir ara qalxdı, sülvişin yağ. 20 manata, o vaxtın pulundan 20 manata qalxıb. Anamgil 1 kilo yağ alıblar, 20 manat verib. O vaxtda da bu salafan torbalar yox idi, kağızlar var idi, kağıza pükülürdü. Hər bir ərzaq mağazından alınanlar. Hər şey sağlam. Hə. Nəsə mamam 1 kilo yağ alıb, bundan da badımcan pişirmişik. İndi bir kilo yağın üstündən götürüb pişirmişik. Mamam dedə bala, qoy çörək pişsin, isti çörəklə yeyərik. Belə nə tərə deyərlər də, bir çörək pişirmək damımız var orada. Aynı şey, xaladel də yuxardadır, yağ da içində. Bu Samir yuxa çıxdı. Nəsə dedim, ay mama, görən ara getdi uşaq. Nəsə çıxdım ki, yuxarda qəşəng Samir xaladeli ki, açıb, bir kilo yağı üstündən bir pişirimlik götürmüşəm də ana. Bir kilo yağı qoyub qabağına təmiz yiyib. Bircə kağız qalır. Nəsə, bunu dövürdüm, düşürdüm aşağı. Mama, may, bala, nə olur? Dedim, ay, mama, uşaq yağı yiyib. A, bala, yağ nədi? Dedim, belədir. Az dedi, kül, yalan danışma. Bir evəz oda bak. Dedim, Allah, güləm dövdüm, yerdə oturub kağızı qoyub qabağına. Yağı maroşuna kimi yiyib, kağız qalır. Yapma, yoxum, yemişim mən. Mama yazıq dedi ki, anam üçün heç kimə demə, irav olsun, irav olsun, bu uşağa bir şey olar, bizi tutacaqlar ana bala kimizi də. Demə, heç kimə ki, uşaq bir kilo yağı yiyir.
Neyse bir gün yine de yay vaxtıdır. Xalamın kızı ərə gedib. Bizdə elə bir adətimiz var. İndi başqa yerlərdə də olar. Bizim kəndimizdə elə bir adət var. Qız gedəndən bir həftə sonra dalına aşlar pişirib aparırıq. Avqust ayıdır. Nəsə aş dəmləyirik. O vaxtı da gözəl sevişin yavlar var idi. Gürcistanından alırdılar ən çox. Qəşək 250 qramlıq paçka sevişin yavlar. Bir yalan olmasın 10 kilo olan yağ. Paçkanla bu xalam gir alıb, ləyəndi, indi aşlar dəmləyib istifadə edir. Bu da yenə də nə ilə bir 3-4 yaş olar, 4-5 yaş olar belə. Bu nəsə, indi yağ görür bax onda. İndi çeylir ki, zıngılıyır bir sözlə. Rəhmətli böyük xalam var, bir də bala bir oğul uşağını görsən, yiyilir. Dedim, ay xala, bir səmona deyir, deyim, nə deyir də bala, istəyir, deyir də. Deyim, uşaq deyir ki, o yağın birinə mağdır. Az döydük kir yalan. Dedim, valla hə. Xalam belə soydu, marajuna kimi 250 qramlıq. Samir nələ verən nə var idi? Samir marajuna kimi getdi yağ. İndi yenə də istəyir. Birini də verdim. Birini də verdim. Üç dənə demək 750 qram yağı Samir yedi. Yenə də istəyir. Amma vermədim ki, yayın günü dirdə olsun. Qadın arasında da düşən bir şey var. Yəni, maşallah, o qədər yağ yənirdi. Balacalar da buna baxıb öyrənirdi. Yəni, onlar bu dərəcədə yənirdi. Vallahi, billahi, inanın ki, mən evdə ərinməmiş yağ bunun əlinə saxlaya bilmirdim. İndi yeməyə yağ saxlayırdıq da. O vaxt paltarıyan maşını casa çox uşaq idi. Paltarımız adını yürüdü. Gəldim ki, Samir hamısını qabana qoyub, yiyib yağ. İndi gəldim, ona görə çox belirliydi, çox yağ yiyib. Amma indi o dərəcədə yemirəm. Kökürüm hamı. Bunlar tüksəyə var. Mən də yağ deyilməyədim. Alara getdim. Baxışda olum. Tüksən var. O kutaşı qalda tüzü dökür. Bu az. Az da çox doldurum. Bələ doldur ki. Aş pişirəndə əzmətlərim. İndi mərəkə olur da, xeyir işmi, yas yerində mi? Məsələn, səhər indi aş gün ortaya pişəcək. Axşamdan düğünü. İndi belə uzun düğünlər indi çıxıb, o vaxtı prinsesinə, yəni öz uzun düğünlərimiz olurdu. Elə bir 5 kilo düyüyə, yarım kilo tuzu. Suyu belə qaynaya-qaynaya, misal 5 kilo deyə yarım kilo suyu tökürdü. Şaqqa-şaq qaynayanda da düyünün üzərinə tökürdü. Ta ki, düyüdən bir, heç olmasa bir qarış su yuxarı olurdu ki, düyü şişirdi da sabaha qədər. Yəni... Bu sözü? Yox. Axşamla limon tutu yoxdur. Yəni, limon varsa. Həqiqət. Yəni, axşamdan düyünü istaha qoyurdu. Sabah günortaya qədər o düyü, o qaynamış duzlu suyun içərisində istaxda duruldu. Allah hamd olsun, elə gözəl olurdu. Yəni, indi bu düyülərə elə ehtiyac yoxdur. Amma o düyülər çox dadlı olurdu vaxtı. O aş çox ləzzətli olurdu. Maşallah. Sen yarışsan mı? Hə. Ama benim kızıma hava olsun. Benim kızım en açı olacak.
Bəzən sual verirlər ki, niyə limon və yaxud limon duzu aşın suyuna atırsınız? Həm o yapışmağa qoymur, həm də düyünün aşın rəngini parladır. Ona görə limon duzu, yaxud limon duzu olmayanda limon atıram. Özür dilerim, məşri. Bunu saxla, sabah mutlilikləri yığar. Balım tumları da, yəni çiğdi, çox xeyirlidir, ən çox qurt xəstəliyinə çox yaxşıdır. Uşaqlarda adətən qurt çox olur, ona görə də balqabağının çiğdini uşağa verəndə kisə. Bir də bu yer fıstığı deyirik biz. O yer fıstığını çiğ-çiğ, yəni qovrulmamış. Uşağa verəndə o da qurda çox xeyirdir. Bu memarlığın ən çətindir, ha, içindən yormaq. Düzdən yormağına bak ki, içələr tərəfdən yormaq çox çətindir. Su Sen yormuyor. Besleyemez. Valide ana bir gün de Şuşa'nın şüyü blogunu hazırladı. İnşallah, inşallah. Allah'tan ben arzu ederim ki güzel. Senin bayram. Güzel Şuşa'mızda bir gün Allah kısmet eylesin. Gideş hemen blogu Şuşa'mızda pişirek. İnşallah. Şüyü blogu pişirek. Pişirmişik, kuzun içerisinde bir defa. Yine de pişirerek. Bir başı o Şuşa'nın kuzusunu sizler pişirerek. Yavrum. İnşallah. Allah onu kısmet etsin bize. Şuşa'nın heyvanları çok tatlı olur. Hadi ve Şuşa'nın bak. Taş validanın yanında olardım. Hem iyi geldim hem de çok da sardım. Çok sağ olun. Ben sizi hamınızı bağrıma basıram, əzizlərim, canlarım, ürəklərim, sizi öpürəm. Səmimi qəlb. Sağlı özbətində yaxşılaşırıq. Özbək, Akani, Gül Gül, Validə Ana, sizgə qatda rəhmət. Asılbək, Vestler, qatda rəhmət, qatda rəhmət. Özbəkistandan bizim qonşularımız var idi, Mesket Türklər. Onları da buradan salamlayıram. İndi artıq onlar Türkiyədədirlər. Bu yaxından Samir'in videosunda bəlkə də baxsanız görmüş olarsınız. Bir ərarat gəlmişdilər. Çox sağ olsunlar. Onlar bizi heç vaxt unutmur. Biz çox əziz qonşu olmuşuq onlarda. Biz özbə yaşını, mantını onlardan öyrəndik. Çünki bizdə bizim onlar, o yeməklər bizim döyüdə. Yəni biz onlar pişirdilər, biz onlardan öyrəndik. Bəlkə o qafın asasız çələ çox istə oldu. İstipolda yanır, istipolda biz bağlı istə. Namdi yarıya kim bağlı? Harun bağlı. Və yanında kanat bağlı. Çələ çox istə oldu. Qırmızı? Hə, yarıya kim bağlı? Bir 5 rezbə bağlı oldu. Dostlar, kanalımız irəli getmək üçün like-larınızı unutmayın. Cemil abone ol. Yani. Ben size teşekkür ederim. Çok sağ olun. Çünkü biz sizin sayenizde yükselirik, irəli gelirik. Çok sağ olun. Allah o gündən pay versin. Yəni mənim o qonşularım, Mesveti Türkləri də bizi həmişə dəvət edir. Nəysə də Allah qismət eləsin, kaş
gidiş Türkiye'mize, kardeş Türkiye'mize buradan salamlar deyirik. Biz iki devlet, bir milletiz. Biz hemşe sizinle, Türkiye. Biraz abi. Bir ben görsem? Yok, bir görsem bir ne çalışırsınız? Ne pişirirsiniz? Memarlık için yedir burada değerli dostlar. Aslında heykeli üstten yonmak asandı, içinden yonmak çok çetindi. Bunun içini eşdik. Bu meşluğun deyirler, ne deyirler, böyle bir qabaqdan böyle şekiller düzeldiler, heykeller. Aslında bu acıqlı olmalıdır, ama bunu ben güler yüz elədim. Şimdi bunun içinde plov olacaktı. Bu çetin içinde mavi herifler. Kolum ağrı, onun yerine mermerin özü işi var, aşbazın özü işi var. Üçten getirsen, ne yapalım? Ne pişirsin? Hangi ağrı suydu? Yok, başım. Başım suyla. Hangi ağrı sen hele de hengeldesin. Hengelde kalmış. Hengelde kalmış. Hengelde kalmış. Hengelde kalmış. Nasıl yiyelim? Yaxşı be. Bunun içini yağlar geçek günü. Tuzda. Tuz istot. Yağ. Bunun içine. Çok da olmadı. Bu yani açtı. Olsun. Güler yüzümüz. Smartly balga bağımız. Gülen balga bağımız. Bir olur da bunu böyle koyalım. Tersini de ben de kırdım. Kapağı da ama. Bu da bunun kapağı. Ha geldi. Geldi. Canımız zayıf, çok zayıf. Mama bak kız, üçüncüde yedi gelende, dört gelende, on gibi çıkarmışsa olur. Bu yedi de aynı. Nasıl bir yedi bu? Dört. Üçün üstüne yedi gelende dördüncüyüz. Yani bu dördü yoksa yedi. Arkadaşlar bu üçün üstüne yedi gelende dördüncüyüz. Evet. Düşün sen yedi. Yok sen ulan sen yedi. Değerli izleyiciler internet kesilmişti. Bugün akşama internet gelip geldi üzülü sahip. 600 nefes çıktı. Üçün
Canladın mı? Bu da zor dedi benim. Sesini gönderebilirim. Sana dersen ya. Emin hazır bu. Kapını oynamasın da. Kapını attı ya. Sivinler sever de oldu evci. Sar köşke. Çıxan izleyiciler qayıdıb gelirler. Çok sağ olsunlar. Üzürlü saysınlar, internet itmişdi. Ona görə əlaqə kəsildi. Və biz davam edirik. Dərəgi Turuzya, dərəgi Patpiçki, izmini düşdü u nas internet propal, поэтому связь прервался. Мы снова в эфире. Çox sağır olur. Sən bu qarışdı. Dear friends, excuse me, not internet and not live. Это азербайджанский плов я хочу объяснить. Это у нас называется ашкара. Такая с мясным продуктом. Здесь каштан, лук, курага. И можно говядина, можно мясо из баранины. Так готовится, потом ложится сверху плова. Это украшение нашего азербайджанского плова. Имеется в виду азербайджанский плов, где-то 70 разных плов есть в Азербайджане. Но сегодня плов будем готовить внутри тыквы. Sessize bırak. Еще забыл сказать, здесь еще есть слива, да? Ну да, еще гюалда давала. А еще есть здесь слива. Это на русском я не знаю, как называется. Сухой фрукт, это слива. Здесь тоже находится внутри. Ашкара. Ашкара по переводу это черный для плова. Это все жарится, становится чернее, и поэтому его так назвали ашкара. Аш это плов, кара это черный. Gözlerinden ağ çıktı, beri lakka şey gösendi. Bu gözünden beri çıktı, lakka şey gösendi. Bu iki tane bunlardan koyuyorum hele.
Burada ders geçirsiniz. Sayıyorum. Bir üst altı yanda neçedir? 5 yanda değil. Kameradan tuhanız gidelim. Örnek nereye çoğu kapıya? Yoksa yaramaz. Yaz da. Telefonu alın saklama oldu da yazır. Yok geldi. Плов у нас вот готовится в таком способе. Сначала рис моется чистый рис мы ставляем на воду, чтобы намочился. Потом через некоторое время вытаскиваем, промываем рис, завариваем не до конца, чтобы она чуть рис был чуть жестче. Потом ставим его на пар. Это так называется у нас теме гоймах. Плов ставится на пар и будет на пару готовиться. На пару. И сверху обязательно ложится масло сливочное и имбирь, по-моему, и шафран. И шафран, чтобы цвет чуть-чуть был покраснее или пожечь. Adətən aşı, mən həmişə kərə yağından dəmə qoyuram. Çünki onda ləzzətli olur. Bura nə qoyaq deyirsən, sən şabalıq görsən? Hə, gözünə ora qoy, yönünə görsən hələ. Ya şabalıq qoy, ya da ki. Kişmiş, nə tərzi var? Yox, hələ, o balaca da kişmiş. İkinə şabalıq qoy, görürüm. Yox, ət yox, şabalıq qoy. Şabalıq girmədi. Nazıyı var da, ensiz. Baxın. Ya ortaya apar biraz. O aşkarasını gavaldın da kıraklarına koyuyorum öyle. Onu yakınlaştır ola. Bir ne kadar. Ha, bak öyle aşkına. Dökülmesin, hep pulovuna göre diyelim. Onu da bu tarafına koy. Ha, pulov dökülmez. Ağla. Ucu azıqlı görürsen. Azıqlı görürsen. Mən burada aralaşdım, baş çıxıqdan üzərdən başdan düşməsin. Bu arada biz burada real yazır. Rəbinə anəl kanal sürək nə qədərdir? Rəbinə 177.967 dəyərli izləyicilər. Kim abunə deyilsə, xahiş edirik abunə olsun. Həm də təzəlikcə abunə olmayanlar belə bir YouTube-da belə bir qayda çıxıb abunə olmayanlar chat bölməsində rəy yaza bilmirlər. Əgər kim rəy yaza bilmirsə də deməli abunə deyil. Ona görədir ki, bu təhlükəsizlik çox spamlar gəlirdi. YouTube dünənləri bizə məktub göndərib ki, təzə qaydaları əməl eləmək lazımdır. Bir nəfər çıxdı.
Ona göre de abunəsiz chat bölmesinde yazmak olmur. 177.966 bir nəfər geri qayıtdı. Sağ olsun, Allah razı olsun ondan. Yazabilirsiniz. Çok açtırırım hemen bunu. Telefon yüngüldü ya da saklamak olmur. Temperatür ne kadar olmalı? Gaz burada temperatür yoktur. Gözü yarı koyalım da orta temperatür 200. Arası 200 derece. 200 градусов на печку ставляем и там будет потихонечку готовиться. Düğümüzden biraz artık kaldı. Ona göre onu da palaca kazana köşürem burada demliyim. Dragi naši internet. Dostlar, göz hakkınızı helal edin. Bizi izlemek isteyen gençler de görebilsinler. Çünkü
YouTube'da böyle bir kayda var ki daha çok like olan video, daha çok sevilmiş sayılır ve YouTube onu diğerlerine tespit edilir ve onu da bir bakabilirler. Kadir. Dostlar üzürü sayın internet geçmişti. İndi geldi internetimiz. Çok sağ olun değerli dostlarımız. Bizi her de gözlediniz. Ses gelmiyor. Ses gelmiyor. Açtın sesi. Ha açtım. Bir de onu daha tarafı. İnceler ha. İnceler ama oraya geç çalışır. Dostlar. Kadir. Hazır memnun balığı gece olduğu için hazırladım. Undu, sudu, duzdu. Sihörek ayrılı. Hazırladık sihöreni ve balığı bu formada içine salırız. Böyle içerisine böyle böreğe batırırız. Aş üzen kimi bir kaba yığırız. Süzülsün. Bu formada. O birilerini eləmişəm. Yine de göstermek istedim ki, nəfasını elədik. Bu formada. Deyəsən baldana gəlib deyə günlərin qaşqabağı yeni gəlib, yeni qoşuna izləyicilər izahat ver. Xeyr, dostlar, yəni bir şey yoxdur.
Yorğunun alamətləri adamsın. Səmi bilir də mən bu. Saat 6-dan ev təmizdir. Sabaha yaxın 7-də yatmış. Səhər 2 gündür sabaha yaxın yatırıq. İş güc çox idi. İndi biraz işimizi azaltmışıq. Çox şükür. Allah hamıya qismət eləsin. Bu haqda bir daha fikirləşim. Nə bir şey ola bilməz. Yağı qoyduq silməyəm. Əgər qaş qabaqlı olsam, dostlar, bunu da nəzərə alın ki, məntiqə söykənərək deyirəm ki, əgər mən qaş qabaqlı olsam, narazı olsam, bugün nə qaynım burada mənim yanımda olmaz, nə də qaynanam yanımda olmaz. Kəş bütün qaynənə gəlinlər bizi kimi olsun. Yox, biz həqiqətən də dost kimi patron kimi. Bəzən deyim, mən onların nə tərəflərlər, rəylərinə də müsbət yanaşıram. İnsandır da yəqin hərə bir cürə düşünür. Fikirləşir, amma o fikir yanlışdır. Valla, nə bilim, bizi tanıyanlar da bilir, bizdə elə şey yoxdur. Biz ümumiyyətlə, mən... Hə, bu günlərim qaynana yarım pazardaydı. Hə, biraz da pazar yorğunluğudur. Hə. Səhərdən getdik, biraz, nə bilim, alış-veriş etdik. Çox yorğundular, ona görə bir hamısı. Bu hazır mıdır? Hə. Yandırın mı? Yox, yaxşı. Çox şey olmadı. Aha, şu yumuşağır. Aha. Şu yumuşağır. Yandırdın mı ne yaptın sen? Evet. Yine. Bu dənələr də var mı? Hə, biraz zəhrə gedir. Altısa bir metr. Bir maca kamput hazırlayardı. Bir çox zərdələrimiz 25 qutular. Aydan sağlayırlar. Çox sağ ol. Çox sağ olsunlar. Mən də onları salamlayıram. Təzə bizə qoşulan izləyicilərimizi öpürəm. Sağ olsunlar bizi izlədiyinə görə. Некоторые наши подписчики пишут, вот что-то у нас не показывает видео, у нас пропал интернет, поэтому прерывался связь, извините за это, мы снова в эфире. Değerli değerlerden karşılar istedim, yasına göre hamadan internet bilimleri olup, böyle olup yoksa, çünkü biz baş ofisörler gelirken, bütün zarfında internet zehir, artık ona göre bilen. Ben El çekti. El kadar almış değil mi?
Tamam, bu da biraz için bize de internet kefesi gelip geldi. Demek ki ben bir yerde böyle de bulur. Akarsuklar olsun ki bu günleri seherden akşama günü böyle konu sorumlu olur. Görelim inşallah. Değerli gazeteler hamısı kayıtlılar. İnternet koşulan kimi. Havalarda 1039 nefer yeniden koşuldu. Ama servisiz de gördüğü ki bu meşgul oldu nedir? Bagabak başının içinde bir şey problemiz olacak. İnşallah ki yakışı olur. Hemen izleyicilerimizden ben de karşı edelim. Bugünkü bu yarın masalara göre izleyicilerimiz 1700 nefer kimi izleyebiliriz. Bunlar izleyicilerimizden var 52 videonu. Kim eğlence like edin ki onlar da yeniden koşulabilsin. Çünkü like edin ki ben yani ki Muhammed Halep Anadolu'dan. Aslı Muhammed Anadolu'nun salamlar Krasnaya yaptı. Salam olsun bütün Krasnaya yaptı. Yaşayan Azerbaycan'da elbette Aysun. Aysun. Aslı Hanım'a teşekkür edilen öpüren sizleri var olun. Mama ne yaptı? Şimdi kesin içinde tak. Ne? Tamam yazdım. Ben bana ne diyorsun? Ne diyor? Yazdı ki şimdi kesin içinde tak. Haydi, sanki. Siz de şarasına salamlar. Mervin Ersin. Ama siz de arkadaşına salam ver. Salam ver. Önce yapalım. Salam olsun siz de arkadaşına. Salam verir. İnternet geçmiş bir şey var. Sizin bir sayın. Sandığa salam var. Yardım var yukarıda. Salam olsun kanka. Ne kumarını görmek? Kumarını görmek? Evet. Ben de bir şey yapamayacağım. Şimdi bak. Bir şey yapayım. Bir şey yapayım. Bir şey yapayım. Sami bir desene. Yok, sevmek belədir ki, mən Samirə qız axtarırdım. Qız axtarırdım. Bəlkə də 3-4 il qız axtardım. Nə bilim, yəni qismət yəqin belə imiş. Mənim qızımın qonşusu, günün qonşusuna ərə gedir. Buradan onu da salamlayıram, Rüqyəni. Sonra o mənim kızıma deyir ki, Amirə, bizim qonşumuzda bir yaxşı qız var, tərbiyəli, ailədəndir, tərbiyəli, bacarıqlı qızdır.
Mən o gecəsi, valla, bak, səmimi dərkdən deyirəm, mən o gecəsi yuxu gördüm. Samir və qız tapa bilmədi, Samir Moskvaya qayıdırdı. Mən o gecəsi yuxumda gördüm ki, günür kimi bir qara qızdı. Mən onu nişanlayıram, üzük takıram, səhər qatdı, dedim ki, Samir. Bu gecə bir iş, nəsə ona getmirdim. Çox qızım təkdirdi, amma mən getmirdim ona baxmağa. Mən sən deyirdim ki, öz kəndimizdən olsun, yanımızdan olsun da biraz yaxın olsun. Nəsə də həmən günü getdik, Samir də getdi, qızı gördü, bəyəndi. Sonra elçi getdi, nişan qoydu, alka nişanını qaldılar, sonra da evləndilər. Çox şükür Allahıma, xoşbəxtlər, evlatdır, evli, işkili bir alətlər. Hət belə, yəni, atışır. Bu aşağıdakına da düşür. Bak, salam diyor Aziz Hanım. Aşkara zaman, bizim benim bir tane oğlum. Adını nasıl tercih edin? Adı ne oldu? Yazın. Aydın Hanım, tercih edin bir oğlunuzu. Böyle yoğun olsun. Allah tarafında sanılasın. Tercih edin, bakın. Tam burada salamlar, abimle burada. Salam olsun, ne oldu orada? Bunu bu yerine kadar verdik. Evet, çay çok istiyorum bu yerine. Açta kapma. Ne olacak bu? I am hungry. Özüm mülkem hungry. Bir pazara gittik. Pazarlığa gitmişti yere orada. Yani üstü döner gibi şey var. Tamam mı? Pazarlığa gelişme canlı yok. Burada bir şey yazdık ki, Svetlana var. Valide ana, canım var. Bu, şu an okundan mı? Nasıl bir şey var? Valide ana sağ ol. Sualım var. Oyun kestik, çok yağlı çıktı. Havası üç kırık bir ayırdı. Onunla öldürdü. Ödebilirim. Benim hemşer tüzdap ödülerdi. Ama bir gün veren gece ödülerdi. Belki bazı anı bilirim. Ben ödülerdi. Yok. Svetlana, size salam gönderdim. Çok sağ olun bizi sahibizden, bize sual verdiğinize göre. Canım, mən onu adətən bəz vaxtı ət maşından keçirirəm, o qumruğu yanıb yiyib, sonra əridirəm. Qızaranda görürsən ki, içindəki yağ qızaranda, yəni o piylər qızaranda götür. Sonra təmiz kökürlə onu yığışdır, içindən ayır. Yağını süz başqa bir qazana istifadə elə. Kartof qızaranda, Tokar doğru. Geçen doğru. Ben çok baktım onu hala cüceni kızardığında o yağın içerisine biraz ondan tut. Gör ne kadar güzel lezzetli olur. Kartofa ümmetle işte ben kızartma şeylerde, kızartma şeylerde çok tadlı olur. Öyle adam var beğenir, öylesine hoşlanır. Yani hoşlayan için yapsın. Adətən sahibdə onu həmişə isti yuxanın, isti çörəyin arasına qoyurdu, o cızdağa. Bir az da tut töküldü, soğan da doğru içine qoyurdu. Çok ləzzətli oldu. Sen ders kalıp da yağlı olur. Yağlı olur. Yağlı olur ona göre. Yağlı olur. Şu Allah'ın ayakta kar yok. Ha dostlar, çekilişe göre. Çekilişe göre. Ayak son yoktu bu dergi. Çok güzel.
Gördüm. Hacıya bakıyorum, valide ana, sizin şefkatin dağılmış var ya babacığım. Ne kadar değil? Dağılmış sizde öyle yanlış şefkatin. Yeni, yeni koşulan izleyiciler, her zaman tekrarıyla sabahları biz Bakı'da Gençlik Metrosu'nun yakınlarında Atatürk Parkı'nın yanında, harika taraflarda denelim. Bal festivalesi de bütün bölgelerimizde olarak kayıt tercih edeceğiz. Hamuzaya davet edilen kim ki gelmek istese sabah Valdana, Tümer, ben, Seyir, Hamuz'a dolayı seçişte Azerbaycan kayıt bağlılık ve dünya seçip saktırmak için. Yani seçeceği öyle ve bir cüriyeci yolunu saktıracak. Kim de size gelip orada kayıt bal alabilir. Balık o kadar yağlı balık sanırım. Kan balığı, kan balığı ikinci yıllar. O yok, bunu aslında eti. Neydi? İmkanı. Ha, çok güzel eti var. Ben bakıp bozuma geldim, kan balığı. Yağ da var. Kan balığı var, kan balığı var. Onu yağda eriyor. Yok, bunu da onun yerine. Sen o yağa koydu, sana da gel. Evet, bunu da hem de kolu ağzı altında. Gaz ne yapıyor? Gaz ne yapıyor? Gaz kür olmalı, bunu koyan bir kısım var. İnternetin adaptörü olabilir miyim?
Sen telefon satın almaya verin mi abi? Koydum. Halva da. Ne? Ne verin? Telefonu mu abi verin? Müfettin Hanım, çorçuklu salvanıza hazırlayınlar. Eğer bir kilo yağın halvasını ekmek istiyorsanız, bir kilo erinmemiş yağı eritirik, təxmini 800 gram kalır o yağda. Kapınatık o, yağı kapınat. Bir kilo un, maç edirik, bir litre su, bir kilogram şeker tozu. Eğer şeker tozunun dadına bakırız. Yani öyle şeker var tatlı olur, öyle şeker var tatsız olur. Eğer tatsız olursa bir stakanda şeker elave etmek olmaz. Yani hamsını bir kilodan ama yağımızı erinmemiş bir kilo götürürüz. Eriyende 8 gram kalır. Ona bir kilo unun umazını verir. Onu o da azdı. Kazı hep verdi ona göre. Yok gül olma abi. Ben yeterli parası. Şöyle kaz güçlü. Gel. Gel bura. Ha? Ha divar dedi. Sonra divara bir şey koymak lazım. Ben Instagram'a canlı yayın açmışlar mı? Hal-hazırda Instagram'a canlı yayın gelir. İzleyiciler ne pişirdiğini soruşurlar. Validen ana salamıyla. Koran plo. Koran plo. Yani dalgabağın içerisinde plo. Sizde sağlık kısmı. Plo bana mı götürebilirsin? O da gizlenir. Ne oldu biraz para bu yüze? Instagram'a geri koşulan izleyiciler selamlıyorlar. Çok sağ olsun. Selamlıyorlar. Ben hem cesare ayağımı zorabı bu günler giyinim, bugün bazarda alıp giymeyeceğim, yine hazırlar. Neye gelen sebebini bilmiyorum.
Instagram'dan 2994.50 izleyicimiz yazır ki, bəs şirlə yeməyini nə vaxt bitirəcəksiniz, Validə xanım? Siz şirlə. Şirlə yeməyi. İnşallah. İnşallah pişirəm. Hər gün de canlıyınız izləyəndə bəlkə pişirəsiniz. Hələ ki, inşallah Validə ana burada olacaq. Hansısa bir canlının birində pişirərik. Ya sabah ya bir sigin pişirərik. Zaman yazdık ki, peşin üstündekini götürdük, güneye tanıdık. Neye tanıdık mı? Yerdim. Yok, tamam. Götürdüm, sonra da ben yazdım. Götürdüm. Ama senin ayrılma, internet geçti. Masterina bir sorrandı. İran'a yazdık ki, salam değerli aile. Sabah kendisi şaharda orada. Atatürk Park'ın yanında. Gənclik metro stansiyasının çıxışında Atatürk Park'ın yanında. Instagram izləyicimiz yazır ki, Atu adında mətbəxə niyə xalça çalmırsınız, soyuq olmurmu? Ne var mı? Mətbəxə niyə xalça çalmırsınız, soyuq olmurmu? İstifə oldu, dosta. Ayaqlarımız yanır burada yerdə. Bu balık broilerdi. Ha, yani yumuşak olduğuna göre diye broilerdi. Maşa yetim olarak. Koy çerçevemizi niye göstermişiz? Çok maraklı. İnşallah bir gün vakti vlog çekeri ile şekillere bakmak vlogu. Ve çok izleyicilerimiz yazdılar ki niye ev turu eləmirsiniz yeni evinizi. Hala tam hazır değil. İnşallah tam hazır olanda eləyəcəyik. Halloween nerede? Halloween. Ne prensi dedi? Ha? Tamam evet. Bu nerede? Halloween. Halloween bu da şeydi. O balgabağı gözle kesmişsen onu alı Halloween de. Ha, etenliğin nasıl bir prensi? Değil o sizin prensi yok abi. Biz prensi kelemdir, yere böyle mezze etsinler. Eten bile interesimiz değil Ali. Etenliğin prensi. Это не, мы не отмечаем праздник Хэллоуин. Это просто я хотел так из тыквы делать такой это Хэллоуин. Сали Хак Инстаграмдан языр ки, Ютубда рейлер çok olduğuna göre yazabilmedim. Eviniz çok güzel olup güle güle kullanın. Türkiye'den selamlar. Ne? Zorafla var. Benim zoram zıramım. Güney Hanım, neçə yaşında aile qurubsuz? 19 yaşında. Ne balığı tutuyorsun? Kanı balığı.
Deyirlər, bir çox izləyicilər YouTube'dan sırf Instagram'a girirlər. Deyir, burada görüntü daha gözəldir. Instagram'da mı? Hı, burada, belə deyim də, Instagram'ın canlısını iPhone'dan açmışıq. iPhone'un çəkici daha gözəl olur. Amma YouTube'un canlısı, belə deyək, Samsung telefonu iladır. Onun kamerası biraz, hə, düz deyirsiniz, zəif. Nilüfer Nabai, could you please make some bread? Başa düşmədim ne dedi. Biz xahiş edirik, make bread. Hə, çörək bişirin deyir. Yes, Nilüfer, yes. Good, good. Senin tavuğu var. Burada hamla kadın kızı arkadaşın altını tabir ederiz. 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 Eyyüzünü kendine, kozunu eyyüzünü kendine. Dostlarım benim anam da Toz rayonu Eyyüzünü kendine aydı. Tüm Eyyüzünü kendine, benim orada kalan uçakları, kalan nereleri var, hamısına kalan gündarda. Sizdə deyə şərait yaxşıdır, həyat evində yaşayırsınız, balıq çöldə bişsə daha yaxşı olar məncə. Biz deyirsiniz, dostlar, elə şeyləri dolmaq kimi, bəzi günləri çöldə bişirir. Amma bu günlərin çəkilibdir, bu məcburiyyət qarşısındadır, eləməliyik, fərdi eləməliyik. Dostlar, kimsiniz, tamam? İyidir, gəliyəcək, çantolçuk, salam, akşamlıq deyir, Sünev xanım. Sizi çok sevdim, ben de temsilcilerim. Valide ananın pazarda gördüm, dedim, diyeyim ki, sana izleyelim. Hem de çok sevdim, utandım. Can, bak, can. Bugün gördüm. Bugün gördüm, pazarda. Bugün gördüm, çokları gördüm bizi. Ya, öyledik, 57 şampuan istedim. Bir temsilcilerim de oldu, bizim. Şimdi tabi seyirler, tabi seyirler böyle toplanır. Bu ne kadar seyirli? Biz ləzərdən soruşmaq lazım. O da səhv eləmək sizin bellissimo sözünüzə həmişə elə gülürəm. Hə, o bellissimo. Ben yemek pişerim de derim o benim sımo derim hem de güllerim. Bahar şirin kavuyalım. Sabah hocam ve hayırlı aile. Sabah bizim eşitler, Aytan Kudan. Öpürem eşitler, Allah korusun. Kendi keyifli. Aytan balanları, Kudan balanları, Kudan. Akala analı büyüsünler. Akasına, anasına, sevdi, evlat olsunlar. Valide ana çok sevir, səmiyyəti hiss olunur.
Dünyada yaxşılıqdan başqa gözəl nə var, ay əzizlərim? Valla yaxşılıq eləyin, bu dünyadan heç nə aparan deyilir. Bir rəhmət, bir rəhmət. Mən həmsə sülh adamıyam, sülhü sevirəm, yaxşılığı sevirəm. Mən belə insanım. Siz də sevin. Valla yaxşılıqdan gözəl bir şey yox. Değerli Instagram izleyicilerimiz, Instagram'a koşulduğumuz telefonun zarekası biraz azdı. Eğer dayanarsa da avtomatik keçersiniz YouTube kanalımıza. Yani gelen defa efirlerin birinde inşallah Instagram'ın telefonunun zarekasını pol ne diyeceğiz Allah'ın kömürlüğüyle. Ülviyə xanım, təbrik edirik sizi. Allah dünyaların, dünyanın ən xoşbəxtləri eləsin sizi. Hocam bunu pavarota tuturlar da. Dekor verdin, inşallah ki hoşlarına gelir. Valide hanım, Semra'dan mı siz kız aktarmışsınız? Bəli, Semra'da mən kız aktarmışam. Yani bunlar Rusya'da yaşadıklarına göre, maşallah, 7'de 8'de okuyan kız bunlar olurdu. İlde 2 dəfə, 3 dəfə gelirdiler, ona göre de. Mən axtarmışam, ona da mən axtarmışam. O da kızım gelin qonşuları olub, o da rayondan evlənir. Ona da kızım tapıb rayondan. Çox şükür, onunla da razıyam. Kamilə yazıkən, Günel, salam Günel, necəsiz? Validə ana xoş gəlib, buradan yaxşı görünür. Yağa bir az duz at, onda sıçramayacaq. Bacı, bax, onu da sizdən öyrəndim. Çox sağ olun. Allah sizə var. Nelsi yazır ki, Günel xanım, salam Günel xanım, siz hansı unundan istifadə edirsiniz? Mən Karmen unundan, Mehribandan istifadə edirəm. Birden onlardan olmayanda, takmayanda, şey, bu bahalı unlardan, onlardan, Tanrı ödüldü almıştı, küsumda ödüldü. Haa, şey, doymak. Hoş geldin, qədəmləri mübarək, xeyirli evlad olsun. Nərgiz Zeynal olur, Nərgiz xanım, nəvənizi Allah gözü doğrusu sizə qismət eləsin. Atasını, anasına bərk əlindən versin, atalan alı böyüsün. Biraz yaxından görsədim, da ver. Belə bir dekor elədim. Yəqin ki, xoşunuza gələr, dostlar. Bu da bu pomidorun yekəsini odur. Meşli olan bir şehir. Telekom West 0141 yazır ki, evde neçə telefon varsa hamı sizə bağır və bəyənirik. Çox sağ olun. Qasım. Bu
birini şey adını təbrik eləmək günüdür. Nailə Yusubova, mənim gəlinimin sabah ad günüdür. Təbrik edin, sağ olun. Təbrik edirik, gəlininizi Allah xoşbəxt eləsin. Nailə Yusubova. Nailə Yusubova. Gəlininizin adını bilirik, təbrik edirik. Bacım, öpürəm buradan, təbrik edirik. Təbrik edirik, Allah xoşbəxt eləsin. Uşağı neyse, benzerdi. Teşekkür, eyvah. Süper. Harikalar yarabır yine, gelin. Bizden artık. Aparatı götürür daha. Sen bunu oturduk. Ne balığını pişirdiniz? Hanım. Teze gelenler sorabilir. Eylik yine yazarsan. Günel. Aş üçün hansı düyü yaxşıdır? Tamaşa. Biz tamaşa işləyirik həmişə. Sakit qalmayın, danışın. Susan Loli getdi. Vav! Wow. Ne getdi? Bellissimo! Qiyməti də sərfəlidir, kilosu 4 manatdır. Həm də ki, biz bu balığa şey deyirik. Gəlin qulluğa qal. Gəlin qulluğa qal. Biz buna şey, tolik. Bizə bir ad dedin, hə? Tolik. Nə? Tolik. Tolik? Hə. Şəmçirdə yanı tolik deyirlər. Hamınıza salamlar. Xalidə ananı gördüm, sevindim. Allah sizi sevindim. Çox sağ olun. Öpürəm hamınızı. Cimnaz Melikova. Sankt-Peterburg'a salamlar. Sağ olun. Günel xanım və qaynananızı salamlayıram. Sizləri çox istəyirəm. Çox sağ olun. Siz də bizlər zümrüt yazın. Çox dəyərlisiniz. Rəylər tez-tez gedir, çatdıra bilmirəm. Qarşıma hansı çıxır onu oxuyuram. Çünki əlimdə 2 dənə telefon tutmuşam. Görəm ekranda görsənir burada, baxın. Əlimdə 2 dənə telefon tutmuşam. Görəm. Burada da aynı mı? Bu yüzden olamaz mı? Güzel geçeceğiz. Harada da bilmek için. Şuraya hanım. Burada, orada. Orada da var. Burada. Sanık kızlarda orada şıkak olmuş. Ellerine sağlık. Balık çok güzel görsenir. Çok sağ olun dostum. Tutma olur mu oraya? Öyle giydi ki nasıl tuturum onu koyarım. En sevdiğim sayfa hem de Günel Yerlim'di. Çinare Hüseynova. Çok sağ ol Çinare. Kakan Brand Duman. Kolay gelsin, Almanya'dan selamlar. Sağ olun.
olsun Almanya. Almanya'da benim izleyicim de var. Siz benimle alaka saklıyor. Bacımı döpürüm. Azerbaycan'la da orada yaşıyor. Lala hanım yazdı ki güya ne var ki onu hamı ile dekor edebilir. Lala hanım ne diyelim ki Allah kim edirse ellerine sağlık olsun. Zaza Muradova o genel zolatiye ruki za to što ne vazmiyotsa vse получается umnichka. Kızıl eller var ellerine yüzüze her şey alınır. Artık benim telefonum sönür. Instagram'da canlı yayın olabilsin dayansın. Dona dona gittici. Bu iPhone bu zarek görmeye de olmuyor daha. Aşağıda mı getirmek aşağıda ne aşağıda? Kaynanan Fatih yazı ki kaynanan tarif ettikçe gelin daha çok heveslenir ne güzel. Ben telefonum sönürücü. Instagram canlısı dayanacak aziz dostlar. Hamı geçsin devamını izlemek için YouTube'a. Artık dona dona işleyir. Bir tane bu meşlon görset. Instagram'ın canlısı dayanıcı sönür. Soru eliyse, soru eliyse sönürüyor. Bir saniye, bir saniye, bir faiz kal. Ya artık başı da kızarmış lan. Gece kavamazsa korkarım. Geç, geç, geç. Her koy geçsin sönene dayanacak tamam mısın? Instagram geçsin de geçen anda dayanar yayın ki. Fukus Azerbaycan yazışın akşamınız hayır, eliniz var olsun. Aş üçün Şehirzat düğüsü de süperdi. Düğülerin hamısı yakışıdı. Pis demeyi olmaz. Yerime yatam. Biz yanı hemşe tamaşadan istifadə edirik. Lazım olan da Şehirzat da istifadə edirik. Zaza Muradova. Nəhbət de istifadə edirik. Yani hemşe adetin çok baktı ama. Zaza Muradova yazıyor. Şu toza rıba. Sazan ili karp. Ne? Ne sazan ni karp. Это ханы. Так называется. На русском не знаю как называется. На азербайджанском это ханы. Это белая рыба без кости. Без костей. Без костей. Севиль... Sevil İsa yazdı ki ben ne kadar yazdımsa bana bir cevap vermedi. Üzülü sayın her iki yerde canlılayık Instagram hem de YouTube'da. Reyler de ele gelirken hatta görmeyi olmuş. Günel 45-74 yazdı ki kardeşin siz, niye sizde kalır? Kardeşim burada işleyir ona göre bizde kalır. Bakıda işleyir. Привет, в Пятигорск. Он yere nar düşüp. Ha. Değerli izleyiciler, bayağı bir nebede yazmışım, mətbəği təmiz saxlayın. İş gedən vaxtı, yəni
süfrənin üstünü üstünü təmizləyirlər. Yəni yerə hər şey düşə bilər. Yemək prosesində buranı süpürmək yəqin ki, bir zik olmaz da. Yəni indi bu iş qutaranız olaya əlbəttə ki, təmizlənəcəkdir. Yeni qoşulan izləyicilər süfrəni görmək istəyirlər. Instagram'dan yazdılar, nə bişiribsiz. Xanı balığıdır, günəri belə dekor eləyib. Və də balqabağın buranı içərisində plovdur. Plov da hal-hazırda bişir. Çinarə Hüseynova, Güney Postanlıda. Mən 20-ci küçədə böyümüşəm. Mən də Zabratda yaşayıram. Harada böyüyüm? 20-ci küçədə, Bosanlıda. 20-ci küçədə? Bosanlıda 20-ci küçədə, yoxsa rayonu 20-ci küçəsində? Mən də danışmaq. Rayonu 20-ci küçəsində isə də təxmin biz tərəfə yaxın. Dəyərli Instagram izləyicilərimiz, hal-hazırda telefonun zarikası 1% qalıb, hər an sönə bilər. Amma inşallah gələn... Su qoymuruq artıq. Bizə bir həkim izləyicimiz deyir ki, sudan istifadə eləməyəməkdə. Biz də deyirik, o həkimdir. Yəni, bir bildiyi var ki, deyirik. Ona görə həkimin sözünə... Nə tədirlə, nə eləyir? Yəni, onun sözünə rayət eləyir. World of 925 yazır ki, yekə oğlansan sənə salam verdim, xasmazdan almadı. Qardaş, sənə qurban. Qardaş, və yaxud bazı sizə qurban. Mən burada robot deyirəm, burada bir dənə baxarsınız, güllə kimi gedir rəylər. Mən oxuya bilmərəm, o namısın. Qarşıma nə çıxırsa da, bax, indi yazdığınızı gördüm, oxudum. Umay İsaev, Validana, görməyə çox şad oldum. Səhərdən yazıram, oxumusunuz. Allah hamı incir, incimin valla. Rəy çox deyə, yəni qıraqdan baxanda asans gəlir. O qədər rəy gəl, oxuma olmuram sənə. Günay 86-28. Salam, mən hər gün sizi izləyirəm. Elə bir... Çox salam, Allah sizləri var. Elə bir seriala baxıram. Əllərinizə sağlıq, Günay xanım. Burada nəyə deyirdim mən bayaq? Gələn çəkilişlərdə, canlı yayımlarda biz Instagramdan canlı yayım eləyəcəyik və burada bir menyu var, onu açmaq olur. Siz də bizə qoşulub orada danışa bilirsiniz. Yəni gələn canlı yayımın birində onu eləyəcək ki, yəni qoşulub danışa bilərsiniz. Instagram canlı yayımında. Bax, görsəniz. Çıxdı bu işi. Allah. Bir çoxları deyirlər ki, bu bizim bayramımız deyil. Nəyə görə bunu belə bişirirsiniz? Sadəcə olaraq dekor kimi elədik. Bunu bayram kimi yox, smiley kimi elədik. Sevgiyə bir dənə kömək eləmini götür bir dənə. Lala Cavadova yazı ki, Validə xanım, oturun, yoruldunuz. Məşlə onun gözü partladı. Şirinliyindən partladı. Yazdığım burnu yox idi, bir burnu əmələ gəldi orada. Uşaqlar çıxırma. Kəsin mi? Hə, kəs. Tərbiyyətsizim mən buradan o şeylərim o. Erələrin blokla geçsin. Baş qoşun. Zablakir bu tələdə, zablakir bu. Hər bir şeyini göstərir.
Ay sağ ol. Neydi onun adı? Ya lazım de ne sürdü? Lazım. Ese okumak da lazım diyor onun reyleri. Sen şeyliysen sağ ol. Çöğüt çekerim sen kes. Madde terbiyesi görmüştüm. Ailenin iyi nesin onu düşüncesi olarak edersin. Aile deyim ilk iki sen bunu belirlersin. Çünkü ailede terbiye olanda yaxşı sözler yazılır. Olmayan da pis sözler yazılır. Belki de hansısa şu an değil ki mesela profiline girir, rey yazır. Bazen bizden bize rey yazırlar. İsteyir şov olsun, isteyir geç olsun. Etikadan kârına çıkan sözler yazırlar. Bir de yazır ki niye böyle utanmasınız, böyle söz yazırsınız. Sonra baxırıq ki, böyüğü yazır ki, yani üzülü sayan kimsə də şuax bilmədən girib orada axına gələn yazıbdır belə. Şuaxdır da bu, belə də ola bilər, elə də ola bilər. Amma da bizi sevə bilməz ki. Hər ən uzun bir... Nə? Talastolog. Bu balığa? Hə, talastolog. Talastolog? Yox. Hə, talastolog. Talastov da, Talastov. Talastov. Toyuk. Savun yazır ki, mən bir şey başa düşə bilmirəm. Güya o təmizlikdən yazanlar hamısı gül çiçək içindədir. Normal qarşılamaq lazımdır. İnsanlık halıdır. Adam dalğın olub nəyisə unuda bilər. Heç birimiz ideal deyil, hər şey əla. Yəni iş gedir də, iş gedən vaxt hər şey ola bilər. Mətbəx də elə yana da bilər. Əlbəttə ki, canlıda hər şey ola bilər. Gəlin qonağımız olun, göz haqqınızı halal edin. Göz haqqınızı halal edin. Samir'in onu kaydı, hazırladığı göz yeri baktırıldı. Hı, evi yok. Çok çıkmadı. Geçekti, geçekti. Hayırlı. Ellerime sağlık. Ramin de çağır geldi. Zehra yattı mı gör? Ramin çağır geldi. Gece vakti bu ne yemekti bu saatte? Değerli izleyiciler, biz düzdür saat 12'di. Biz yemeği indi yiyirik. Ona göre ki bazardan geldik, pazara gitmiştik. Bazardan gelen kimi canlıya çıktık. Bu bizim işimizdir. Yani bu artık iştir. Bizim işimizdir. İşten sonra da biz indi, hele ki bizim orada hayatta da işimiz var. Yani saat 2'ye 3'e kimi işleyecek. Ben de saat 4'e 5'e kimi montaj eləməliyəm. Əvvəlki günlərə baxanda biraz işimiz azalıb. Biraz demək olar ki, yumuşalıb. İşimiz azalıqdır. Allah sizlərə kömək olsun. Dostlar, izlədiyiniz üçün hamınıza təşəkkürümü bildirirəm. Üzürü sayın, biraz nasazlıqlar oldu. İnternet getdi. İnternet barəsində. Yenə də şükür çatdıra bildik. Biraz nastreynamız körlanmışdı. Ona da şükür, qismət. Allah sizləri var eləsin. Baxan gözləriniz var olsun. Like edin, parmaqlarınız var olsun. Öpürəm hamınızı dostlar. Siz mənim əziz dostlarımsınız. Allah sizləri pənahında saxlasın. Amin. Bütün ad günü olan dostlarımızın da hamısını təbrik edirəm. Öpürəm, bağrıma basıram. Getdi. Sağ olun dostlar. Instagram getdi. Sağ olun. Allah razı olsun. Gecənin bu vaxtınızda. Qızıl vaxtınızı bizə sərf edib, bizə baxırsınızsa da. Sizə çox minnətdarıq, çox təşəkkür edirik. Xahiş edirik, abunələrinizi, like-larınızı unutmayın. Like-larınızı, demək nə tərbiyyələr, bizdən əsirgəməyin. Biz sizin like-larınızın sayəsində yüksəlirik, reytingimiz qalxır. Öpürəm sizi. Ki biz də, əslində, bəzi izləyicilər yazır ki, like topluyorsunuz, like neyisiniz? Biz izah eləmək istəyirik, yəni bilmirlər. Biz kanalı açmışıq Azərbaycan mətbəxini, Azərbaycan mədəniyyətini, Azərbaycan gənc ailəsini bacardığımız qədər dünya çatdıraq. Hətta tərcümə də edib bunu xarici devlətlərə, Rus devlətlərinə, başqa dilli devlətlərə çatdırırıq.
Azərbaycan ənənələrini, Azərbaycan milli mətbəxini biz Azərbaycan xaricdə çatdırırıq və bu kanal irəli getmək üçün daha çox xaricilər bizi görmək üçün daha çox rus vətəndaşları, ingilis vətəndaşları, ərəb vətəndaşları bizim mədəniyyətimizi görmək üçün like eləmək lazımdır ki, YouTube bizi təkliflər bölməsinə çıxarsın və biz də irəli gedək. Yəni, Azərbaycanımızı tanıtmaq üçün gəlin hamımız like eləyək, bizim kanala abunə olun ki, nəinki bizim kanala, digər Azərbaycan kanallarına abunə olaq, like eləyək ki, kanallar hamısı irəli geçsin və biz Azərbaycanımızı bütün dünyaya tanıdağın. Sağ olun, diqqətinizə görə, gecəniz xeyrə qalsın, gələn canlılarımızla görüşənə qədər. Öpürəm.